Bu çanaq oynağının displaziyası anadan gəlmə bu çanaq oynağının çıxığı əvvəlki adı ilə desək, bir çox faktorlardan yaranan bir problemdir. Hal-hazırda ölkəmizdə də var olan ciddi bir problemlərdəndir. Bu çanaq oynağının əvvəlki adı, oynağının displaziyasının əvvəlki adı bu çanaq oynağının anadan gəlmə çıxığı idi. Sonradan bu ad dəyişdirildi və hal-hazırda bu çanaq oynağının inkişafi displaziyası deyilir. Bir çox faktor vardır bu problemlə əmələ gəlməyinə səbəb olan. Onlardan ən önəmlərindən biri bu çanaq oynağının yumşaq toxumalarının kapsulunun laksitesi dediyimiz, yəni gevşəkliyi, boşluğu və buna səbəb olan genetik faktorlar. Bilinir ki, bir genetik bir keçiş vardır. Ailəsində birinci dərəcəli ailə üzvlərində bu çanaq oynağı displaziyası olan uşaqlarda bu risk vardır. Digər bir risk faktoru uşağın ana bətnindəki duruş şəklidir. Sağrı gəlişi ilə doğulan uşaqlarda bu risk daha yüksəkdir. Əvvəl bilindiyi kimi 7% hallarda sağrı gəlişi ilə doğulan uşaqlarda bu çanaq oynağı displaziyası ilə qarşılaşma ehtimalımız var. Və anadan olduqdan sonra var olan bir risk faktoru da uşaqların kundaklanması, yəni bələnməsidir. Bələmək də bu çanaq oynağı displaziyası riskini yüksəldir. Bu çanaq oynağının və diz oynağının açıq vəziyyətdə qalmağı hələ tam inkişaf etməmiş, hal-hazırda tam inkişaf etməmiş bir oynağın çıxma riskini yüksəldir. Dəqiq bir, tək bir faktoru yoxdur, bir neçə faktora bağlı bir problemdir.